Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün Ordubad rayonunun Tifi kəndində qəbir üstüdür. Hər kəs əzizlərin hər zaman gəlib ziyarət edir, ancaq bugünkü gün bütün kənd cəmaatı axışır qəbrəstanlığa. Halvalar dağıtılır, Yasin oxunur. Əvvəl ilə axır çərşənbənin səhərsi günü qeyd edirdilər, keçirdilər qəbir üstün. Son 5-10 il ərzində belə məsləhət oldu ki, qəbir üstün çəksinlər mart ayının 10-una, 15-inə, yəni bayrama qədər hansı cümə axşamına düşürsə, dəqiq bir günü yoxdur. Qarşıdan Novruz gəlir, cəmaat da əzizlərin ziyarət eləsin, bayramı şən geçsinlər. Keçən videolarımda da qeyd eləmişəm. Bu il Azərbaycan üçün qara bayramdır. Novruz bayramı sözlədi, elə təmtiraqla heç kim keçirtməyəcək. Bugün hava da imkan vermədi. Yağış, arxasınca qar. Cəmaatın hamısı gəlməyib. Bəlkə də bəziləri gözləyir, yağış qar biraz səngisin. Ancaq gəlməyən olmayacaq. Hamı gəlib əzizlərin ziyarət eləyəcək. Dünəndən gəlib qəbirlərin üstünü silib təmizləyiblər. Çox vaxt olub ki, qəbir üstü günü qəbrəstanlıqda yarım metrdən artıq qar olub. Bir gün əvvəl gəlib təmizləyirlər. Gələnlər təkcə öz qəbirlərin üstünü yox. Sahibləri, qohum-əqrəbaları burada olmayanların sahibsiz qəbirlərin də üstü təmizlənir. Bakıdan, Naxçıvandan, Azərbaycanın başqa bölgələrində yaşayan TV-lər gəlirlər bugün. İndi yollar biraz bağlıdır. Gediş-gəliş o qədər rahat deyil. Yoxsa mart ayında kəndimizin cəmaatı axışardı TV kəndə, kənarda yaşayanları qəsd edirəm. Qəbir üstün, çərşənbəni, su üstün, Novruz bayramını, ondan sonra 3 gün xan bəzəmə mərasimi olur. Onları kestib sonra gedərdilər. Yolun çətin olmasına baxmayaraq yenə gələnlər var. Azər həmişə gəlir atasının qəbrini ziyarət eləməyə. Behbud, Afiyyəddin. Saymadığım bəlkə 50-60 tivli gələndə görmüşəm. Bir neçə il olar ki, qəbrəstanlıqlardan reşotkalar yığışılıb, hər qəbrin ətrafına çəkərdilər ki, maleyvan qəbir daşın sındırmasın. Ancaq qəbrəstanlıq da çəpərlənib, iki yerdən qapısı var. Artıq hər qəbr üstünə qoyulan reşotkanın əhəmiyyəti yoxdur. Sökülüb, belə daha yaxşı görsənir. Ağaç butaq azdır. Bəlkə sayılan 15 ağac əkilib son zamanlar susuzluğa davamlı ağaçlar. Hər qəbir sahibi gətirib bir ağac əksə, elə rəhmətə gedənin xatirəsini yad eləmək üçün o ağac onu yaşadacaq. Tevi kəndi qədim kətdi. Bir neçə qəbrəstanlıq var. Ən yaşlı insanlar belə o qəbirlərdə kimlərin dəfn olunduğunu bilmirdilər. 300-400 il bəlkə də ondan da əvvələ dayanır onların tarixi. Qarşıda Sarıqayada qəbrəstanlıq vardı. Ora sərt qayalıqdır. Son zamanlar həm kəndə halisi çoxaldı, rəhmətə gedənlər artdı, ora sığmadı. 61-ci ildən bu qəbrəstanlıq salınıb. İlk olaraq ola və ya baxış dayının anası Göfər bəyim arvad dəfn olunub. Allah bütün rəhmətə gedənlərə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Bu il İkinci Qarabağ savaşında rəşadətlə savaşıb
torpaqlarımızı işğaldan azad elədilər. Onların qəbirlərini ziyarət eləmək bizim həmişə borcumuzdur. Qəbrəstan Ata bayraq da dalğalanır. Şəhid qəbri üstündə şəhid Ramin Əliyev. Kəndimizdən 3 şəhid var. Ramin Əliyev, Fədrəddin Quliyev, 2-ci Qarabağ savaşında Rofiz Budağov. Onların da xatirəsini yad eləyib, ruhları qarşısında baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hava açıldı. Birazdan kənd cəmaatı da axışacaq qəbrəstanlığa. Mart ayında yağan sonuncu qar deyil. Hələ TV-yə, ondan yuxarı kətlərə çox qar yağacaq. Qar biraz yolları izi çorradı. TV-yə qədər asfaltdır. Ancaq asfalt yoldan qəbrəstanlıq yola quruntdur. Maşınların seçimini yaxşı eləməyənlər yolda qala bilərlər. Görsənir bir neçə nəfər maşından gəldi. Onlar kəs maşını deyil. Son bir il ərzində həkim rəhmətə gedib onun qəbrinin üstünə kətdən hər kəs gedər. Qəbir üstündən sonra evlərinə baş çəkib, baş sağlığı verib səbir diləyərlər. Bu gün həm də kəndimizdə Abdəli əminin də il dönümü qeyd olunur. Orada baş çəkməli. Xəstəlik səbəbi ilə keçən yas mərasimləri çox da keçirilə bilmədi. 1 saat, 2 saat müddətində. Qrunt yolun vəziyyəti belədir. Qar yağdıqca əriyir, yol möhkəm palçıq olub. Sağ olun, hörmətli izləyicilər. Allah sizlərin də əzizlərinə rəhmət eləsin. Cəmi şəhidlərimizə rəhmət olsun. Bu adət-ənənəni bitirməyək. Bir neçə gündən sonra sonuncu ilaxı sərşənbə olacaq. Onun səhərisi kəndimizdə at yarışması. İmkan olsa həmin mərasimlərdən də videolar çəkib sizlərə təqdim eləyərik. Salamat kalın.